Salam hörmətli kanal izləyicilərimiz, bugün biz sizə yeni tikili binanın 3-cü mərtəbəsində sahəsi 58 kvadrat olan yeni bir 2 otaqlı, tam təmirli, kupçalı bir mənzil təqdim edirik. Ev yerləşir Masazırın tam mərkəzində, Prospekt yolunun 30 metrliyində. Yəni hal-hazırda dəhlizindəyik. Döşəməsi laminatdır. Original 2 otaqlı mənzil və otaqların girişi hamısı dəhlizə açılır. Burada yataq otağıdır. Təmirdən sonra mənzildə yaşayış olmuyor. Çox keyfiyyətlə təmir olunmuş mənzildir. Kombi xəttləri çəkilib. Ümumi sahəsi 58 kvadratdır. Burada isə qonaq otağı yerləşir. Balkonudur, belə bir balkonu var. Pəncərlərin qabağı açıqdır, işıqlı mənzillərdir və çox münasib qiymətə satılır. Burada mətbəx yerləşir. Suyu, qazı, işığı, kanalizasiyası hər bir şey var. Original 2 otaqlı mənzil dayanacağa məktəbə yaxın bir yerdə yerləşir. Və bu mənzil nağdı pula satılır. Burada sanitar qovşağıdır. Kafeli, metlaxı hamısı vurulub. Çox gözəl qiymətə. Cəmi 1 kvadratı 750 manata. Nəqdi pula satılır, nisiyə kreditə verilmir. Binada hal-hazırda yaşayışı var. 1 kvadratı 750 manata. Yeni tikili binanın 3-cü mərtəbəsidir. Ümumi sahə 58 kvadratdır. 43.500 manat edir. Daha dolğun ətraflı məlumat almaq üçün 055-070-375-25 sayılı telefonla əlaqə saxlaya bilərsiniz. Yeni videolarımızı izləmək üçün kanalımıza abunə olmağı unutmayın. Bugünə bu qədər. Sağ olun.